Azərbaycan ordusunun keçirdiyi əks hücum əməliyyatları nəticəsində işğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları xidməti fəaliyyətini bərpa edib. Kanal 13 xəbər verir ki, bu barədə reporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Zəngilan rayonunun ərazisində rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidməti fəaliyyətlərini davam etdirir. Rayon ərazisində postlar qurulub, təhlükəsizlik tədbirləri gücləndirilib.